Salam əziz uşaqlar. Sizin qarşınızda bu günləri 10 cümlə ilə, 10 cümləni biz inşallah sizinlə birlikdə tərcümə edəcəyik. Əvvəlki videolarımıza baxmısınız yəqin ki, onlara baxmamısınızsa, onlara birinci baxın, ondan sonra bunları işləyin. Yəni mən işləyirəm, siz də mənimlə eyni vaxtda başlayın işləməyə, elə daha da maraqlı olsun. Mən sizə yollarını göstərirəm və siz də dəftər qələm götürün, başlayın işləməyə. Deməli, siz harada yaşayırsınız? Bilirik ki, cümləmizdə kim, harada, niyə, yəni xüsusi sual cümləsi olur da, yəni sual əvəzlikləri varsa, biz həmişə həmin o sual əvəzliyindən cümləmizi başlamalıyıq ingilis dilində. Harada, where, hə. Sonra gəlməlidir köməkçi feil, mübtəda, xəbər. İndi köməkçi feili əgər demək, tapmaqda çətinliyiniz varsa, siz mübtəda xəbəri birinci yazın. Siz, you yaşayırsınız. Live. You live siz yaşayırsınız. Məsələn, you live in Baku. Siz Bakıda yaşayırsınız. Düzdür? Yəni bu sual cümləsi olduğu üçün sizdə əgər burada əmizar olsaydı, əmizarı gətirərdiniz əvvələ. Was will olsaydı əvvələ gətirərdiniz. Shall will deyiləndə can olsaydı və s. Amma burada görürük ki, həmin o köməkçi feil yoxdur. Və yadda saxlayın ki, sizin qarşınızda feil 1 olarsa, onun sualının do olacaq. Feil 1 esli olarsa, o zaman does'dan istifadə edərsiniz. Əgər feil 2 olarsa, yəni id forması və yaxud da ki, went var məsələn qaydasız feil, o zaman diddən istifadə edəcəksiniz. Where do you live? Where do you formasını yadda saxlayın uşaqlar. Və bu live-in yerində başqa sözlər də istifadə edə bilərsiniz. Where do you work? Siz harada işləyirsiniz? Where do you sleep? Siz harada yatırsınız? Where do you go? Siz haraya gedirsiniz? Yəni belə yüzlərlə, yəni ki, cümlə hazırlaya bilərsiniz, qura bilərsiniz. İkinci cümlə, mən Bakıda yaşayıram. Ardıcıllıq, mən yaşayıram. 1-2, sonra Bakıda. Mən, I, yaşayıram. I live. Bakı olacaq Baku. O Bakıda deyəndə bu da olacaq in Baku sözünüdür. Aydın oldu. Rus sektorisindən deyə bilərəm. Ya живу в Baku. Yəni burada bir dənə maraqlı məsələ odur ki, rus dilini bilən üçün bu söz ardıcıllığı paradox slov eynidir. Rus dilində, ingilis dilində eynidir. Kim rus dilini bilirsə, ingilis dilində danışığı tez alınır. Amma Azərbaycan dilində istər-istəməz siz deyə bilməzsiniz. Ardıcıl uşaqlar tərcümə edəndə olacaq I in Baku live. Artıq bu da düzgün deyil. Bakı çox böyük şəhərdir. Yəni də Bakıdan başlayırıq. Görürsünüz. Baku. Çox böyük olacaq very big. Very big düzdür. Şəhər city. Şəhər sözü varsa artıq bunun artikli olmalıdır. A very big city böyük şəhər. Böyük şəhərdir deyəndə bu şəkilçi isdir. Götürüb burada, bunu da burada qoyacaq. Baku is a very big city. Qeydlərinizi aparın. İndi siz mənlə işləyək. Deməli, birinci nə götürəcək? Mən, I. Sonra ikinci yerdə xəbərimiz yaşayıram. I live. Harada yaşayıram? Mərkəzdə, düzdür. Mərkəz gedir in the center. In the center. Mərkəzində, nəyin mərkəzində? Şəhərin. Şəhər əgər gedirsə məlumdur da, the city. Şəhərin in şəkilçisi burada uşaqlar of olacaq. Of the city, o da burada işlənməlidir. In the center of the city. Məsələn, the capital of Azərbaycan. Azərbaycanın paytaxtı. The parks of Baku. Bakının parkları, o burada yeri kanlı düzəldir. Biz fransız dilini öyrənirik. Kim? Biz öyrənirik. O əsas məsələ budur. Bunu bilin. We learn. Biz öyrənirik. Fransız dili French. Əgər language sözünü əlavə eləsəz, burada mütləq Z artiklini götürməlisiniz. Bunlara fikir verəsiniz. Qəşəng cümlədir. Biz mətnlər oxuyuruq. Biz birinci oxuyuruq, sonra mətnlər. We oxuyuruq. Read. Mətnlər. Text. Mətnləri desəydi, Z artikli olardı. O mətnlər yəni ümumi halda deyildi. Text. Vergül. İngilis dilində danışırıq. Danışırıq ingilis dilində. Speak. English. Yazdıq. Qrammatikanı öyrənirik. Öyrənirik. Learn.
Qrammatikanı the grammar deyə bilərik burada. Yəni ki, ingilis dilinin qrammatikasından söhbət gedir. Grammar. Çoxlu çalışmalar edirik. Ediriklə başlayırsan do. Çoxlu çalışmalar a lot of da deyə bilərsiniz, lot of da deyə bilərsiniz. A lot of nə? Çalışmalar, exercises. Davam edirik. Biz çoxlu ingilis dili kitabları oxuyuruq. Biz, yenə də we oxuyuruq. Read. Çoxlu ingilis dili kitabları, yəni many-dən istifadə edə bilərsiniz. Many English books. Biz müəllimimizlə ingilis dilində danışırıq. Biz danışırıq. We speak. Nə dilində danışırıq? İngilis dilində danışırıq. Birinci bu gəlməlidir də. Biz müəllimimizlə danışırıq olsaydı, yəni burada müəllim sözü götürərdik. İndi o dil varsa, dili birinci deməliyik. We speak English. Müəllim, our teacher. Müəllim, our teacher. Müəllimimizlə biz desək uşaqlar, bu ingilis dilində bilirsiniz, Amerikan İngilizcəsi də var. Amerikan İngilizcəsində speak English with somebody, kiminləsə, with our teacher deyərik. Amma indi bu dil səviyyəsində biz keçməliyik. Yəni bizdəki ingilis dili belə deyək, Britan İngilizcəsidir. Speak to somebody ifadəsi vardır. To ilə işlətməliyik daha doğrusu. Və iki dənə cümləni deyə bitirək. Biz, we. Cümlədə adətən, həmişə, bəzən, az hallarda belə sözlər varsa, ikinci yerdə gələcək adətən, deməli, usually. Nə edirik? Yenə danışırıq. Speak. Rus dilində. Russian. Evdə. At home. Və beləncə. Axırıncını da özünüz niyə deyə bilərsiniz? Harada varsa. Where. Siz işləyirsiniz. You. Work. Sualdırsa, bu da feil birdirsə, onun sualı do ilə düzələcək. Where do you work? Aydın oldu uşaqlar. Sağ olun. Növbəti dərslərimizdə görüşəcəyik.